Martın 7-si, saat 16:00 olan məlumatına əsasən, əvvəlcədən xəbər verildiyi kimi, ölkə arasında hava şəraiti dəyişir. Bakıda və Abşeron yarımadasında mərkəzi aran, Naxtəvan müxtar respublikası, Qarabağ və Şərqi Zəngəzur zonası, Qazax, Gəncə, Balakən, Şəki də yağış, Daşkəsəndə isə qar yağır. Bakıda və Abşeron yarımadasında Binəlt, Çilovadəsə, Sumqayıt, Qıralqı Mərkəzi Aran rayonlarında biləsu var, Sərdab, Göyçay, Naftalan, Göranboy, Tərtər, Quba, Qusar, Astarada duman müşahidə olunur. Görünüş məsafəsi 500-800 metrədək məhdudlaşıb. Havanın temperaturu Bakıda Vabşurun yarımadasında 9 dərəcədək, Mərkəzi Aran rayonlarında eləcə də Naxçıvan Muxtar Respublikasında 11 dərəcədək. Dağlıq rayonlarda 5 dərəcədək, yüksək dağlıq ərazilərdə isə 1 dərəcədək isti qeydə alındı.